Bura Göygölün Quşqara kəndidir. Gəncənin üzü Qazax istiqamətinə çıxan kimi yolun sağındaca yerləşən bu kəndin sakinlərinin məşğuliyyəti diqqət çəkir. Yanaşı evlərdə yaşayan təxminən 15-dən çox ailənin çörəyi qarğıdan çıxır. Böyükdən kiçiyə bütün ailə üzvləri səfərbər olur qarğıya malına. 25 ildir bu işlə məşğul. Elə hasadlığı yoxdur. Çörək bulum çıxır da, miş. Bütün həyətlərdəki manufakturanın əsas xammalı Kür çayının ətrafında yabanı halda bitən qarğıdır. Təmizlənmiş qarğı xüsusi və olduqca sadə bir xanada daşlar və ip vasitəsilə əl əməyi hesabına hörülür. Evin üstə çorun taxta döşəmişəm. Taxtanın yerinə bu açılıb. Bax, belə 3.5-dir. Belə açanda 4 metrədir. 7-nin 4-luğunu tam kiçik bir otağım tutur. Bunu neçəyə satırsınız? 17-yə də verirəm, 16-yə də verirəm, 18-yə də verirəm. 17, 16, 18 manat arasında dəyişir. Qarğıdan evlərin tikintisində, əsasən də kənd yerlərində istifadə olunur. Hörülmüş qarğının üzərinə inşaat kağızı qoyulur və torpaqlanır. Beləcə evin tavanı hazır olur. 14 kvadratlıq çətəni hazırlamaq üçün 250 qarğı istifadə edilir. Bunu belə sıxlaşdıracağım, ay. Hə, belə sıxlayırsınız. Bax, bu toğunuş bu. Bax. Gördüyü üçə də yayılıb gedir. Düz ora kimi, bu yer var da, yer var. Bu daşların ikisi də sallanır. Sadəcə olaraq altdakı hissəsinə keçirdim. Bu yavaş-yavaş gəlir, mana çıxır. Bu prosesinə... Bəs necə eləyirsin o daşlar dəyişik düşmür də? Bu prosesi öyrənmişik də biz, yəni durmanın altında duranını keçirdik arasına. Bir də sadəcə olaraq, bir də obisi başa gedəndə obisi daşlar istifadə olunur. Emalçılar deyirlər ki, müştəriləri ilin bütün fəsillərində var. Müasir inşaat materiallarından istifadə olunsa da, ənənəvi tikinti vasitələrinə hələ də tələbatın olması onların məşğuliyyətini davamlı edir.